Bu videonun da əsas kimə çəkmişdim? Baldızını qayıran Rauf Arifoğlu'na. Rauf Arifoğlu, elə eləyəcəm ki, sən evə girəndə belə baş aşağı, onsa baş aşağı girsən, elə eləyəcəm ki, sənin qohum, əqrəbən, baldızın, arvadın, qızın səni görəndə belə eləsin. Puh, oğraş. Puh, peysər. Puh, cındır. Belə qəhbəliklə deyəcəklər, pul gətirirsən. Puh, sənin sifətinə. Oğraşın bir oğraş. Və bunların hamısını nəyə görə? Zamanında məni şantaj eləmişsən. Hacı İbrahim Nehrəmlidən pul alıb. 20.000 söz vermişsən. Arvadı qəhbə Balababa Rızayev, Elman Əliyev axtarırdı. Tapmışam. 20.000-i göndərməyənə kimi. Hacı İbrahim məndən çıxıb üzr istəməyənə kimi. Mənim haqlarım bərpa olunmayana kimi Rauf Arifoğlular, Mir Şahinlər, Bəylərlər, Əli Nağıyevlər, Cavid Qurbanovlar, Ramil Yusubovlar, Vilayət Eyvazovlar, Fuad Ələsgərovlar, Anar Ələkbərovlar və başda dayananlarımız, Əliyevlər, Paşayevlər, hamımızın qızlarımız, gəlinlərimiz, bacılarımız mənim yox ha. Hacı İbrahim Nehrəmlinin və övladları Həsənlə Hüseynin halalıdır. Alividerço, peysərlər. Mən ancaq peysərlərə video çəkəcəm. Ay xalq birləşin, ay xalq haqqımızı istəyin. Özünüz bilərsiniz. Kim efirə çıxmaq istəyirsə əlaqə saxlasın. Bir həftə 10 günə efir nömrəmi də bağlayıram. Özümə görə danışıram, öz haqlarımı bərpa eləyəcəm. Əlimi qolumu sallaya-sallaya paşa-paşa gedib yaşayacam. Siz yaşamırsınız, ölmüsünüz. Amma yenə də səsinizi çıxartmırsınız. Mən cənnətdə yaşayıram və haqlarımın bərpası üçün ölməyə belə hazıram. Ya mənə bir dəqiqəlik video, üzr videosu Hacı İbrahim Nehrəmlinin, Bacanağı Emin Tağıyevin, Kürtcül İskəndərovun, ya da mənə dəymiş zərəli dövlətdən yox, Heydər Əliyev fondundan yox, Hacı İbrahim Nehrəmlidən, Bacanağı Emin Tağıyevdən, bir də arvadı qəhbə Kürtcül İskəndərovdan alın verin mənə. Cavid Qurbanov, erməni anavın, arvadının, bacıvın lişni xirtdəyinə Hacı İbrahim Nehrəmli qutarsın. Alividerço, peysərlər. Sabahı gözləyin, sabah çox maraqlı olacaq. Qəhbə mehribanı çıxardacam Valikə. Bəyənin, paylaşın, qorxmayın, abunə olun. Ömür bir gündür, o da bu gündür. İkinci dəfə həyata gəlməyəcək, kişi kimi yaşamaq lazımdır. Biz qorxduqca bunlar bizi minəcəklər. Qəhbə hakimiyyət. İlhamın yanında yörəsində olanların hamısının 99% arvadı qızı qəhbədir. Bunu da belə bilərsiniz. Peysər hakimiyyətdir. Qəhbə yapar.